Salam dostlar, bu gün mən sizə YouTube abunə hiləsi necə edilir, yəni pulsuz bir şəkildə YouTube-da öz abunə sayınızı necə artıra bilərsiniz, onu göstərəcəm. Bunun üçün sizdən YouTube kanalınızın şifrəsi tələb olunmur, hər hansı bir proqram, uygulama yükləməyə də ehtiyac yoxdur. İndi sizə göstərirəm öz kanalımı, bu mənim kanalımdır və görürsünüz 4230 abunəm var və abunələrimi göstərirəm. Hamısı gerçək abunələrdir, heç biri bot deyil gördüyünüz kimi və bu abunə hiləsinin sizin YouTube kanalınızda heç bir zərəri yoxdur, ban riski falan yoxdur. Bu arada bu videomu bəyənən, kanalıma abunə olan və YouTube kanal adını və ya linkini yorum qismine yazan hər kəsə 500 YouTube abunəsi hədiyyə edəcəm. Əgər siz bu hiləni edə bilməsəniz, mütləq şəkildə yoruma öz YouTube kanal adınızı yazın, mən sizə hədiyyə olaraq 500 YouTube abunəsi göndərəcəm. Bunun üçün nə edirik? Öz YouTube kanalımıza gəlirik. Buradan görürsünüz, burada istifadəçi adı var. Onu kopyalayırıq. Bu ət ilə başlayan istifadəçi adını. Ondan sonra biz Google'a daxil oluruq və axtarma yerinə bu saytı yazırıq. Takipçi.com. Bu sayta giriş edirik. Giriş etdikdən sonra ən aşağı gəlirik. Görürsünüz, burada bir sıra xidmətlər mövcuddur. Siz də bu xidmətlərdən istifadə edə bilərsiniz. Amma bizə lazım olan ən aşağıda görürsünüz, burada bütün hilələr var. Bunlar pulsuz xidmətlərdir. Bura daxil oluruq. Bura daxil olduqdan sonra biz YouTube hilələri, YouTube abunə hiləsini seçirik. Bura öz YouTube kanal adımızı yazırıq. Siz düzgün bir şəkildə yazın. Buradan miqdarı seçirsiniz. Günlük 500 göndərə bilirsiniz. 24 saatdan sonra yenə 500 göndərə bilirsiniz. Azərbaycan serverini seçirsiniz və göndər düyməsinə basaraq hiləni aktivləşdirirsiniz.